Salam, hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Əziz izləyicilər, istədim çəkəm sizə bu qaz balalarımı. 2 dənə qaz balası var, onları sizə görsədəm. Bunlar qışa saxladım, yəni öz qazlarımın balasıdır, qışda kəsib yemək üçün saxladım. Haradasa bir ay yarımlıq və yaxud 2 aylıq olar, dəqiq bilmirəm. Çünki məndə qazlar çox çıxdı, vaxtını bilmədim, onun qoymuşdum. Yumurta ilə çıxdıqca, belə deyərdim, satırdım. Elə yadımda qalmadı. Nə vaxt qoymuşdum, nə vaxt çıxıblar da bilirəm ki, 2 aya yaxındılar. Belə qanat da quyruqları çıxıbdı. Başlı-başlı bırakmışam, ördəklərdən bir yerdə qalırlar. Elə burada da gəlib ördəklərin yerində də çimirlər, eləyirlər. Yəni belə. Bunlar öz qazlarımın balasıdır. Bilirsiniz ki, mən bir Linda erkəyim, bir Linda fərə, Kuban fərəsi və bir də ağlı qaralı Zirnogorska qazı var. Yani onların da ayrı-ayrı yerden almışam. Erkekte tam başka yerindir. Dişilerde yanından alınan ballar yaxşı ətli olur. Yani atalar anaları bir-birinə bacı qardaş olmadığından çox yaxşı olurlar. Bak, indi bunlar da yaxşı, görürsünüz ki, yaxşı çəki yığıblar, yaxşı böyüyürlər. İndi analarına tanı saxlayacağım, bunlara amma saxlamağa dəymək. Çünki bunlar uşaq qanları indi. Yani bir erkek bir dişi çıxsa da onları bir yere saf saxlasan balaları zayıf olacaqdır və yaxud eybəcər olacaqdır. Ona görə bunlar ancaq ətli üçündür. Yani belə alasan ya da kimsə, misal üçün məndən alanlar onların erkəyini dəyişməlidir. Yani məsələn məndən 5 dənə alıbsa 3-ü fərə, 2-si xoruz çıxırsa, xoruzları kəsib, 3 fərəni saxlayıb, başqa yerdən də erkək almaq lazımdır ki, onlar bir-birinə bacı qardaş çıxıb, yəni qanları bir olmasın, balaları yaxşı olsun. Belə əzizləyəcə istədim çəkən bu qazları sizə görsədəm. Hər kəsə təşəkkürlər, kanalımıza abunə olun, videolarımıza like qoyun və bizi izləməyi unutmayın. Mən də çalışacağım ki, hər gün yeni-yeni güzel videolarla sizin görüşünüzü gəlin. Kənd Heyvanları kanalına da abunə olun. Quşlar TV'ye de, həmçinin Lal Ördəklər TV'ye de. Çünkü her birinden güzel, her bir kanalda güzel videolar gəlir. Belə, sağ olun, salamat qalın ve like koymağı da unutmayın.